İndi isə Bakıdan gələn xanım qonağımız Azərbaycan Yazıçılar Birliyinin və Azərbaycan Jurnalistlər Birliyinin üzvü, Qızıl Qələm, Xurşudbanu mükafatları laureatı, şairə, publisist, filoloq, Binəli Bayramın Turan Yolu, Haqqın Yolu kitabının redaktoru və ön sözünün müəllifi Zərifə Sofi Mikayılovaya təqdim etmək istəyirəm. Buyurun Zərifə xanım. Mən də bugünkü gün münasibəti ilə Sumqayıt Aşıqlar Birliyinin sədri və Sumqayıt Poeziyevinin rəhbərliyinə təşəkkürümü bildirirəm. Bizim Azərbaycan poeziyasının yeni bir addımını uğurla atan şair Binəli Bayramın yaradıcılığına yer verdikləri üçün tədbirdə əlbəttə ki, alqışa layiqdir. Demək istəyirəm ki, Azərbaycan ədəbiyyatına, Borçalı poeziyasına çox böyük yeniliklər gətirmiş Borçalı şairlərinin yeni bir nümayəndəsi olan Binəli Bayram haqqın şairidir. Nələr görməmişəm mən bu dünyada, yaxşı üçün pis üzünü göstərir. Birdən-birə şair olmamışam mən, şairliyi həyat mənə öyrədib. Haqsızın yanında olmamışam mən, haqq deyə məşhur olmuşam. Mərdin namərdlərə baş əyməsini mən nəzmə çəkməyə məcbur olmuşam. Haqqın mükafatı böyükdür yəqin, bir gün mükafatın olar Binəli. Haqqı sevməyənlər güləndə mənə, əşk-ü məallada olar Binəli. Bu sətirlərin müəllifi, həmişə haqqın, ədalətin yanında olmağa özünə borc bilən Binəli, qədim Borçalı mahalının Kəpənəkçi kəndində mərhum şairimiz, saz-söz ustadı Zəlimxan kimi bir palıdın pöhrəsində boylanan bir şair kimi artıq özünü təqdim etmişdir. Şair Binəli Bayramın yaradıcılığını bir tədqiq edəndə mən gördüm ki, onun şeirlərində haqq, ədalət, vətənə sevgi, ata-anaya mühəbbət, yoldaşlara diqqət, ailəyə böyük sevgi, bütün şeirlərində misra-misra dil açır, bizə öz sözünü deyir. Doğrudan da onun şeirlərini oxuduqca insanın yadında əlbəttə ki, gözəl fikirlərlə qalır. Şair var ki, bəli, bir sözü ilə, bir misrası ilə yadda qalır. Şair Binəlinin şeirlərində də yadda qalan misralar çoxdur. Şairin şeirləri məzmunca dolğun, ideyaca aktual, dili səlisdir. Onun şeirlərində bədii təsvir vasitələri, poetik düşüncələr, poeziyamıza lazım olan bütün qayda-qanunlar öz yerində özünü göstərir. Əlbəttə, mən özüm də şair kimi onun şeirlərini oxuyarkən demək olar ki, zövq almışam, heç bir çətinliyə düşməmişəm. Bütün varlığı ilə türkçülüyü sevən, Turan yoluna qədəm qoyan, şeirlərində vətən sevdası daşıyan, qəlbində böyük Turan arzuları yaşadan şair Binəli deyir ki, dahilər yetirən elin oğluyam, ruhumla, cümləmlə ona bağlıyam, kökdən aranlıyam, həm də dağlıyam, şair Binəliyəm, türk oğluyam mən. Nə böhtan demədim, nə şərə uydum, haqqın ədalətin yanında durdum, mərdlikdən özümə bir qala qurdum, şair Binəliyəm, türk oğluyam mən. Bütün şeirlərinin ideyasında şairin türkçülüyü öndə durur və bu duyğu insanı doğrudan da sevindirir. Çünki biz soyumuzla, kökümüzlə həmişə fəxr eləmişik və şairin şeirlərində də öz kök soyuna bağlılığı aydın özünü göstərir və hər bir oxucunu özünə cəlb edir. Ötən əsrin 90-cı illərində bilirik ki, bütün Qafqazda çox siyasi məsələlər baş verdi. Eyni zamanda Borçalıda da vəziyyət dəyişdi. Çox insanlar Borçalını tərk edərək Azərbaycana gəldilər. Lakin vətən sevgisi, vətən sevdası bizim şairin də qəlbində çox böyük yer aldı və bunu köçüb gəlməyi, vətəni tərk etməyi öz şeirlərində ürək ağrısını tərənnüm etdi. Vətən həsrətli şair gecə-gündüz narahat edib. Onun şeirlərində oxuyanda görürsən ki, vətənə aid yazdığı şeirlərdə nə qədər ürək ağrısı özünü göstərir. Binəli Bayramın əlbəttə şeirlərin dili səlisdir, bayaq dediyim kimi, tərənnüm etdiyi şeirlərdə insanı, oxucunu özünə cəlb edə bilir. Və bugün əlbəttə ki, poeziya üçün bu çox qiymətli bir xüsusiyyətdir. Çünki şeiri oxuyanda o şeirdən ki, zövq almadın, əlbəttə şeiri axıra qədər oxumurlar.
Şairin yadda qalan mükəmməl şeirləri çoxdur və demək istəyirəm ki, bəşər tarixinin bütün müxtəlif mərhələlərində həmişə insanlar haqq ədalət axtardılar. Və Binəli Bayramın da şeirlərin ideyasında gözəl insan axtarışı, əsl insan axtarışı özünü göstərir və mənim xoşuma gələn şeirlərdən insan axtaran şeirdir ki, bax, onu sizə də oxuyacağım, görün nə qədər doğrudan da insanların ürəyinə xəbər verir. Namərd eləyirlər, qovaraq mərdi. Payana baxırsan, böhtandır, şərdir. Yazmaqla qutarmaz şairin dərdi, insan axtarıram adam içində. Tutmaram dünyadan mən iki əllim, əvvəli, axırı, hamıya bəlli. Narıllar da vermir bizə təsəllim. Dəvə dəllək olub hamam içində, insan axtarıram adam içində. Bəli, doğrudan da mənə elə gəlir ki, yadda qalan misralardır. Şairin dostlarına həsr etdiyi poemada mənim diqqətimi cəlb etdi. Çox maraqlı ki, bu poemada hər bir dostunun arzuna uyğun misralar həsr edibdir və olduğu kimi real, yəni düşüncələri əks etdiribdir. Və mənim özümün ümumiyyətlə xoşuma gələn bir xüsusiyyət odur ki, şairin yaradıcılığında reallıq özünü göstərməlidir. Bugünkü həyatı, yaşadığımız həyatda olan real hadisələrin əks olunması çox böyük önəm daşıyır. Çünki biz artıq romantizm keçmişik, ədəbiyyatımızın o romantik ədəbiyyatımızın inkişafı 12-ci əsrdən başlayır. Bugünə qədər düz davam edir, amma artıq romantizm dövrü deyil. Artıq bugün realizm dövrüdür və özə tənqidi realizm dövrüdür. Şairlərimiz gərək yaradıcılığında tənqidi realizmə də üstünlük versinlər və mən bunu çox təqdir edirəm ümumiyyətlə. Sonra Binəli Bayramın öz ata-anasına olan şeirləri də çox maraqlıdır. Anaya həsr etdiyi şeirlərini çox bəyəndim, gözəl şeirlər var. Və onun lirikası, onun tərənnüm etdiyi şeirlər doğrudan da qəlbə yatımlıdır. Və bir şeydə mən demək istəyirəm, onun ailəsini həsr etdiyi, təbii ki, şairin yaradıcılığında birinci önəm daşıyan onun sevgisidir. Hər bir şair, ümumiyyətlə, satirik şair olsun, realist şair olsun, hər birinin yaradıcılığında önəmli yeri birinci onun lirika tutur. Yəni, daha çox özünün şəxsi duyğuları. Bu baxımdan maraqlı bir, bəndə də rast gəldim, yoldaşını həsr edib yəqin ki, şeirim. Demək, gənclik duyğularını, gənclik məhəbbətini çox real şəkildə əks etdirir. Deyir ki, şairin sevgisini qazanmışsan sən, şairin sevgisini qazanmışsan sən, büsbütün sevgiyə boyanmışsan sən, bəlkə cavan vaxtı utanmışsan sən, məni sevdiyini niyə demirdin? Məni sevdiyini niyə demirdin? Yəni, bu çox incə duyğulardır ki, onu gözəl əks etdirir. Beləliklə, şair duyğusu, şair ömrünü ləyaqətlə yaşayan, bu yolda uğurlu addımlar atan, turan yolcusu olan şairimizə mən uğurlar arzulayıram, mən can sağlığı arzulayıram. Bu yolda ona uğurlu addımlar, gözəl duyğular, gözəl həyat yolları arzulayıram, açıq yollar arzulayıram. Arzu edirəm ki, bu ilk kitabından sonra, daha sonra onun yeni şeirlər kitabı artıq mən bilirəm ki, yazır, yenə də qanad açacaq, oxucularına çatacaq və biz oxucular da onu sevə-sevə oxuyacağıq. Mən sizə təşəkkür edirəm və hər bir səni sevən dostlarım buradadır. Əlbəttə ki, çoxları burada olmaq istəyərdi. Bilirəm ki, bugün başqa tədbirlər də var idi. Yenə də çox gözəl tədbirdir və hamıya təşəkkür edirəm öz adımdan da. Hamıya gözəl günlər arzulayıram. Bircə kəlmədə özüm deyim ki, Üzeyir nəğməli, bülbül səsliyəm. Mən odlar qızıyam, od nəfəsliyəm. Vətən məni doğub, yurt həvəsliyəm. Bəli, həm şərəfli, həm də şanlıyam. Fəxr edirəm ki, Azərbaycanlıyam. Ərdəbil Təbrizin gözü yoldadır. Torpaqlar bölünüb, gör nə haldadır. Əzəldən başımız qeyliqaldadır. Fərid, mübariz tək, dəliqanlıyam. Fəxr edirəm ki, Azərbaycanlıyam. Zərifə sufiyəm, kongres qeyrətli, şirin məhəbbətli, həcər cürətli, əyilməz, yenilməz, məğrur təbiətli, Azəri qızı tək, ailəcanlıyam. Fəxr edirəm ki, Azərbaycanlıyam. Sağ olun. Səs olsun Azərbaycanlıyam.